Oyan Azərbaycan. Axı biz oyandıqsa, Xəzər ailəmizdən sizin hər biriniz oyatmağa gəldiksə və xüsusilə də səhər yeməyinə, kebabçı restoranlar şəbəkəsinin ləziz təamlarını, süfrələrinizə həyəcanlandım, əlimdən də düşdü. Bu özəl yeməkləri görəndən sonra mən həyəcanlanmayım, neyiniyim? Ay usta, Məhməd usta bizim bu günləri qonağımız gəlib, xoş gəlib, səfa gətirmişsiniz. Mərhaba. Məhməd usta, bunlar nədir, bu nədir düzmüşsünüz buralara, bunlar nədir belə? Börək çeşitləri, kahvaltı. Hangisindən su başlasam? Hangisindən istərsəniz, onunla onda başlarsınız. Onda gəlin çeşit çeşit danışam. Bu su börəkdir, su börək. Peynirli. Peynirli su börəyi. Ispanaqlı kol börəyi. Peynirli, yenə kaşar peynirli böyrəmiz pizza şəklində oluyor. Poçamız. Orada nə var daxilində? Peynir. Peynir var, bəli. Şu da yenə ıspanaqlı. Nədəsə ıspanaqlılar mənə deyir ki, ye məni. Bax, bu dəqiq isti-isti deyir ki, məni ye. Və eyni diğer, zamanda... bal, kaymaq, peynir. Çeşitli ürünlərimiz baya fazladır kebabçıda. Bu bizim kebabçı restoranlar şəbəkəsinin səhər yeməyinin ürünüdür, evet, evet. Deyilmi? Daha fazla. Hepsini gətirəmədik buraya. Bayağı bu qədər ürünlərimiz insanlar yesə heç günorta yeməyini yeməz mi, elə gəlir? Bəncə də elə. Və səhər yeməyi saat neçədən neçəyə qədərdir sizdə? Səhər yeməyi 9-dan 1-ə qədər. 1-ə qədər. Səhər saat 9-dan 1-ə qədər. Bazar günləri açıq büfə. Aha. Kebabçıda açıq büfə. Va, özümü seçirik yəni. Tabi, tabi. Amma əla, yəni ürünümüz daha fazladır, yəni hepsini buraya gətirəmədik. Dəyərli izləyicilərimiz, gedib restoranlarda səhər yeməyi, ən azı bazar günü biz ailəyə çək edirik mütləq olaraq hansı yeməyi, çünki ailə ortamında. Tabii, tabii. Və gedirik ən azı bir 20-30-40 manata qədər pulumuz çıxır, hələ 2 nəfər getsin. Gündə biz bütün ailə ilə getsin, nə qədər pul xərcləyir. Əgər mən sizə desəm ki, siz bunun yarısını kebabçıda açıq deyil büfetdə gedib, istədiyinizi yığıb nimkənizdə xərcləsəz, necə? Mənə elə gəlir ki, həm cibiniz uyğun olacaq, həm də ailə üzvlərinizlə bərabər 1-2 çeşid yox, bütün naz nemətləri qarşımıza yığacaqlar ki, bu da kebabçı restoranlar şəbəkəsində tövsiyə edirəm. Məsələn, bugün efir bitər bitməz demişdim ustaya ki, inşallah bu günləri Tariq ustaya demişdim ki, bəkləriz. 11 tamamda çıxıb sizə gələcəm. Amma bu cür ürünləri gətirdim. Sonra mən bu gün heç nə gərək yeməyim ki, gedib isti-isti 11 tamamda kebabçı restoranlar şəbəkəsinin bütün səhər yeməyinə olan ürünlərini çəkib öz sosial şəbəkəmdə Xəzər 103 Fira Cəlilovada mütləq olaraq paylaşacağam ki, siz də görəsiniz və biləsiniz ki, kebabçı restoranlar şəbəkəsi sizə nə təqdim edir. Amma bu qalsın bir kənara. Sizin bir qəhvəniz var ki, qəhvədən bütün Bakı yox, bütün Azərbaycan danışır. O nə qəhvəsidir? Türk qəhvəsi bu. Türk qəhvəsi olacaq. Sizin bir də nəzərinizə çatdırmaq istəyirəm ki, bu Türk qəhvəsi keçən səfər undan hazırlanmışdı. Bu səfər isə bizim Türk qəhvəmiz əsl qumdan. İndi bir neçə dəqiqədən sonra aha, artıq istidir. Artıq istidir. Qumumuz diri istidir. Ona görə siz yavaş-yavaş Türk qəhvəmizi hazırlayın. Mən də bir neçə dəqiqədən sonra artıq Türk qəhvəsi ilə bağlı məlumatları sizə verəcəm. Usta, qəhvəmizi artıq dəmləməyə başlaya bilərik. Tabii, tabii. Zəhmət olmasa bizə deyin, bizim əməkdaşımız artıq qəhvəmizi dəmləməyə başlasın. Siz də bizə anlatın görək ki, qəhvə necə dəmlənir? Qəhvə soyuq sudan qarışdıraraq qəhvəsini, şəkərini qoyuyorsun, qaynayana qədər qarışdırıyorsun. Qaynayana qədər? Tabii, tabii. Hazır olana qədər soyuq sudan. Orta şəkərli də ola bilər, çox şəkərli də ola bilər, düzdürmü? Artıq istəyə görə. Demək, qumun içərisində, isti qumun içində qəhvə qaynayır və əsl Türk qəhvəsi, bax, buna deyirlər. Və Türk qəhvəsi ismarış verilən qədər, yəni insanlara gətirilən zaman nəyə görə ayrıca qəhvə ayrı olur, su da ayrı verilir? Su olmaz, olmaz. Suyu içiyor, ağzının şeyini alıyor, yəni digər yemək yemişdir, falan, onu alıyor, qəhvənin tadını almaq üçün. Qəhvə ondan sonra içir. Evet. Sudan sonra. Evet, sudan mən sonra. Tam tersini mutlaka içirdim. Sudan sonra. Mən qəhvə içirdim, sonra suyu içirdim. Ona görə bax, ola bilsin ki, dadını ona görə alamamışam. Önce suyu içeceksin, sonra kahveyi. Kahvenin tadını almak için. Demek ağzımız temiz olmalı ki, qəhvənin dadını ala bilək. Təşəkkür edirəm, Mehmet Usta. Onu da kebabçıda içeceksin. Ancaq və ancaq kebabçıda və əsl Türk qəhvəsi içmək istəyərlər. Buyurun. Yanında baklava da bərabər. Süper. Hələ bir Türk baklavası var ki yanında. Hələ bu qalsın, siz o qəhvənin dəmlənməyinə baxın. İsti-isti sizin üçün dəmlənir və elə isti-isti bu qəhvəni dəmləyib. Birazdan bir neçə dəqiqədən sonra mən içib sizə dadından da o ki var danışacağım. Amma bu günləri kebabçı restoranlar şəbəkəsi bizim qəhvəmizi hazırlayıb. Öz də Türk lokumu ilə. Nə var orada? Ay, verin görək, Mehmet Bey, verin içəri. Bizdə ayrıcalıq vardır kebabçıda. Türk lokumu deyil, baklava ilə veriyoruz. Wow. Türk qəhvəsi baklava ilə gəlir və bu baklavada niyə də dadmayaq? Böyük Mehmet, deyil mi? Bu, mənə çox gözəl anlattınız. Əvvəlcə su içirik. Evet. Yəni, ən azından əvvəl su içirik. Su içdikdən sonra isə, dəyərli izləyicilərimiz, artıq biz nə edirik? Biz artıq qəhvəmizin dadına baxırıq. Ona görə icazənizlə soyuq suyumu içəcəm və üzərindən də isti Türk qəhvəmi.
bu daha dadlı oldu. Mən dün sıraya gün niyə səhv içirdim? Qəhvəmi içib sonra suyu içirdim. Niyə? Hayır. Düzgün yapmamışam. Düzgün olmamış. Şeyler. Səhər-səhər qəhvə içmək daha yaxşıdır, yoxsa günü istəyir? Səhər-səhər daha yaxşıdır. Daha yaxşıdır. Daha çıxarına bir tane qafi içeceksin. Və bu cür şovla siz insanların qabağında gələnlərə göstərirsiniz, elə deyilmi? Evet, evet. Şovları sevirəm də. Biz şov əhli şovları sevirik. Təşəkkürümü bildirmək istəyirəm sizə, Məhəmməd usta. Və eyni zamanda nəzərinizə bir daha çatdırmaq istəyirəm ki, bugün efir bitər-bitməz bütün Oyan Azərbaycan ailəsi ilə birlikdə. Tural, inanmıram sən bizə qatılacaqsan, çünki sən burada olan bütün bu ləziz təamları dadacaqsan. Deyəcəksən, da mən səhər yeməyinə niyə gedirəm? Səhər yeməyi özü studiyama elə düz ayağıma qədər gəlib çıxıb, çünki kebabçı restoranlar şəbəkəsinin bizə təqdim etdiyi ləziz təamları mən də sizə tövsiyə edirəm. Artıq dadmağa başlayacaq. Məhəmməd bəy, sizin qalbinizdə fəth edən var. Bak, eşiniz, subay eşiniz. Değil mi siz? Yok, subay, evlisiniz. Eş bu günleri hayat yoldaşı günüdür. Eşiniz bugün sizi tebrik edecek yoksa yok? Kesinlikle eder. Eder. Bakü'de de yoksa? Yok, Türkiye'de. Da onda Türkler demiş ki halvayı yediz ki nasıl tebrik edeceğiz sizi? Telefonla. Başka da edemez. Ben onun yerine yoksun olsam... Yoksun kaldık. Şu an atlarım diye teyyare uçarım Bakü'ye. Olabilir, olmayabilir. Olabilir. Neçə müddətdir Bakıdasınız? 10 yılda mənim Bakıda. 10 yılda hayat yoldaşınızı görmürsünüz? Yok, gidip geliyorum. Qoxdum, elə bir de var. Yok, bak... 2 aydan bir gidip geliyorum. Gedib gəlirsiniz tamam. Əsas olsun, niyə hayat yoldaşınızı Bakıya getirmirsiniz? Demeyin ki, burada da nəsə belə... Kesinlikle. Kesinlikle yok. Yoktur. Yani bir tek hayat yoldaşınız o da Türkiye. Evet, evet. Evet. Olabilir bir de zira indi isti. Bak Firuze de açır dökür pakırları ortalığa. Yani ol yoktur da. Yoktur yoktur vallahi. Bu bir şakaydı ama elə həyəcanlandı ki Mehmet Bey. Evet. Vallahi de billahi de biləm çünki insanı bir gözündən tanımaq olar və Mehmet Bey de baxar baxmaz nə qədər aşiq olduğunu və eyni zamanda həyat yoldaşına danışan deyir. Burada deyir də Türkiyədə. Amma kesinlikle deyir mənə təbrik edəcək çünki ən azı sevgi məhəbbət insanın ömründə böyük dəyərlidir, elə deyilmi? Evet, evet. Bugün kebabçı restoranlar şəbəkəsi sizə sevgiylə, istəklə, məhəbbətlə gələn ailələrə özel bir ailə səhər sofrası hazırlayarken ne təqdim edəcək? Bir daha hatırladık izleyicilərimizə. Kebaplardan. Yok, səhər yeməyini. Kahvaltıya ne hazırlayacak? Kahvaltıda ne ikram edəcəksiniz? Börek çeşitlerimiz. Bir de kahvaltıda peynir, zeytin. Yani ürünlerimiz bayağı fazladır. Saymayla yani bu, tüketemez. Burada gördüğümüz ürünlerin artıklaması. Artıklaması vardır. Valla buradakiler ben hamsini Türkiye'den gelen peynirler var. Antep peyniri özellikle. Mən hətta bir söz deyəcəm, burada gördüyüm ürünləri yiyib qutara bilməyəcəm. Sizin kebabçıya gələndən sonra orada olan ürünlərin heç yarısını yeməyəcəm. Yani biz yani çok sosis, kuluk... ondan sonra sucuk bunlar bah, yumurta lavalıyor. İnandırım ben buraya getiremedik. Bizi səhər saat 9'da izleyen izleyicilerimiz bilir ki burada masada çox idi bu ləziz təamlardan. İnanın bütün studiyayı yiyip hələ də bu qalıb. Yani bunun qədər artıqlamasına iki də var idi. Hələ yiyip tara bilməmişik. Və hətta efirin sonuna qədər də yavaş yavaş azaldı azaldı gedir. Kebapçıda ayrıcalıqdır kahvaltı. O tam başqa Türk kahvaltı. Azərbaycanda kebapçıda. Kahvaltı ayrıcalıqdır. Ona görə də bugün özünüzə əziyyət vermirsiniz. İşdə olanlar elə çıxırsınız işdən. Elə gün orta hər vaxtı yığın bütün iş yoldaşlarınızı bir araya toplaşın, gedin kebabçıya. Birincisi qiymətlər çox münasibdir. Yəni əbəs yerə demirəm, amma söyləsin mənasında deyirəm. Qiymət baxımından çox münasibdir. Yeməklərinə, ləziz təamlarına isə söz ola bilməz.